Aşpa Azərbaycanla bağlı qalmaqalda adı hallanan 14 deputata ömürlük qadağa qoyub. Qərara əsasən Azərbaycanı Assambleyada vaxtilə təmsil edən Elxan Süleymanova, Müslüm Məmmədova və Milli Şuranın hazırki üzvü sabiq deputat Gültəkin Hacıbəyliyə Avropa Şurası və Parlament Assambleyası binalarına və tədbirlərinə ömürlük giriş qadağan olunub. Hüquq müdafiəçisi Rəsul Cəfərov düşünür ki, bu qərar son deyil, ardı gələcək. Mayın 29-da 30 sutka inzibati cəza alan Real İdarə Heyətinin üzvü Azər Qasımlının həbs müddəti bitib və o bugün azadlığa çıxıb. Azər Qasımlı Meydan TV-yə deyib ki, həbs edilməsi ona qarşı ən böyük təzyiqdir. Stat. Amma bu sistem kökündən dəyişməlidir ki, qanunsuzluqlar baş verməsin. Bir neçə gün öncə Lerik sakini Mirətəm Sadıqov Bakıda yetkinlik yaşına çatmamış qızının anası tərəfindən ərə verilməsi ilə bağlı video müraciət yaymışdı. Müraciətdən sonra Xəzər rayon polis idarəsinin istintaq şöbəsi tərəfindən araşdırmaya başlanılıb. Araşdırma zamanı qızın 2 aylıq hamilə olduğu da məlum olub. Qızın nişanlısı isə saxlanılıb.